Bəli, biz artık alışmışıq idmançılarımızın qələbə xəbərlərini çatdırmağa və indi onlardan biri haqqında da elə sizə məlumat verəcəyik. Bu 17 yaşlı idmançımız Nihat Tağızadədir. Sözü gedən idmançı elə Montenegro'da Vako Avropa birinciliyində erməni iştirakçıya qalib gəlib və eləcə də bu qalibiyyət zəfər günündə baş verib. Nə xoş təsadüf. Montenegro'da Budva şəhərində 17 yaşlı Nihat Tağızadə, hansı ki 6 ildir kickboksla məşğuldur, peşəkar kickboksla və o növbəti qələbəsini məhz zəfər günündə Rusiyanın təmsil edən erməni əsilli iştirakçı üzərində qazandı. Uğurlar arzu edirik və onun bu müvəffəqiyyəti ilə fəxr edirik. Yaşlı kickboksçumuz Nihat Tağızadə Montenegro'nun Budva şəhərindən qələbə ilə qayıdıb. Gənclər və yeniyetmələr arasında Vako Avropa birinciliyində ölkəmizi 51 kilogram çəki dərəcəsində təmsil edən idmançımız 3 əzmkar döyüş keçirərək finala vəsiqə qazanıb. 2019-cu ildə Avropa ikincisi olmuşdum yeniyetmələr arasında. Ondan bir iki ay sonra Dünya Kubokunda birinci yerə çıxdım, Dünya Kubokunun sahibi oldum. Ondan bu yana hazırlaşıram, karantin dövrlərində yarış falan olmamışdı. 3 döyüş keçirdim, yarım finalda Bulgaristan idmançısına 3-0 hesab ilə tam üstünlüklə qələbə qazandım və finala yüksəldim. Həlledici görüşdə isə Rusiyanı təmsil edən erməni idmançısına qarşılaşdım. Onu da məğlub edərək Avropanın qızıl medalını alaraq gördüm. Rusiyanı təmsil etməyinə baxmayaraq erməni idmançısı idi, üzərində çox böyük məsuliyyət var idi, belə deyim. Yəni, obisi döyüşlərdə bir qat olsa, bu döyüşdə iki qat məsuliyyət var ki, erməni ilə döyüşürəm və erməni qalib gəldim. Milliyyətçi erməni olan Eduard Markaryan adlı idmançı ilə döyüş heç də asan keçməyib. 11 yaşından idmanla məşğul olan Nihadın sözlərinə görə, o bu yarışa uzun müddət hazırlaşıb. Bayrağımızı isə məhz zəfər günü əldə etdiyi uğuruyla dalğalandırıb. Belə deyim, qələbə günüm zəfər günü oldu və mənə layiq görülən birinci yeri şəhidlərimizə həsr edir. Və mən bu yarışda Avropa çempionu oldum. Qarşımızda isə gənclər arasında dünya çempionatı var və mən söz verirəm ki, bu yarışda da Azərbaycan bayrağının zirvələrdə yüksələcək. Əməkdar məşqçi Rəhim Allahverdiyevin yetirməsinin məqsədi dünya çempionu olmaqdır. Uğurlar çempion. Çinarə Vaqif, Zaur Aşımov, Tili Səhər.